Bakı metrosunda maşinist qatar idarə edərkən ölüb. Lent Azapaya istinadən xəbər verir ki, Bakı metropoliteni GSC-də motovoz maşinisti işləyən 1958-ci il təvəllüdlü Kərimli Aydın Yusufoğlu avtovağzal metrostansiyasında tərfat qatarını idarə edən zaman qəfildən halı pisləşərək ölüb. Lent Az xəbər verir ki, məlumatda bildirilib. Yayılmış məlumat çox böyük gümanla səlahiyyətli rəsmi qurumlardan verilib, lakin natamam verilib. Maşinist köməkçisinin dispetçerə məlumatı əsasında dərhal təcili tibbi yardım dəvət edilib. Aidiyyatı strukturlara və maşinistin ailəsinə məlumat verilib. Metropolitenin gecə iş rejimi ilə bağlı hər hansısa problem yaşanmayıb. Hazırda məsələ ilə bağlı aidiyyatı strukturlar müvafiq iş aparır.